Sumgayet Dövre Dram Tiyatrı'nda Fransız yazıcısı Marcel Berkiye Marinier'in Ohri eser esasında rejissor Rövşen Almuradlı'nın Eyni adlı tamaşası təqdim edilib. Tamaşa mərhum rejissor Rövşen Almuradlı'nın xatirəsinə ithaf olunub. Tədbirdə mərhum rejissorun ailə üzvləri, sənət dostları və onu sevənlər iştirak ediblər. Qeyd edək ki, ötən ay qəfildən dünyasını dəyişən Rövşen Almuradlı'nın hazırladığı sonuncu tamaşa olan Ohru komediya janrındadır. Səhnə əsərinin süjetində bütün tarix boyu mütəfəkkirlər tərəfindən cavabı axtarılan əsl məhəbbətin qiyməti ön plana çəkilir, gərgin yaşanan dramatik hadisələrin fonunda sevgi və pul dilemması müzakirəyə qoyulur. Elvin Qudratov, Şəmistan Fikrətli, Mahir Ağazadə, Dünya TV.